İndi isə safsalan qarın çıxışına baxın. Mən Bülbül adına ortaq çat musiqi məktəbində oxuyuram. Hal-hazırda 10-cu sinifdəyəm. Bəs necə oldu ki, sən 7-17-yə gəldin? Əvvəla xəyalım, bu veriliş mənim üçün yax deyil. Mən bu 7-17 proqramı, mən səfərdə olmuşam, biz orada konsertlər vermişik. Sözsüz ki, bu səfər bizim orada Türk uşaqlarının böyük əlaqə yaratdı. Bu səfərdə biz onlardan çox böyük əlaqə yaratdıq. Dost oldu, orada mutlu olalım.